Deməli, bir həftədə bütün televiziya kanalları əl-ələ verib bir çox, belə deyək, vacib bir işlə məşğuldurlar. Oxuyan aləminin, oxuyanların, sənət aləminin şahını axtarırlar. Bu açıqlamanı da Tacir Şahmalıoğlu vermişdi. Tacir Şahmalıoğlunun sənətkar olduğu, hətta böyük sənətkar olduğu kimdəsə şübhə doğurmamalıdır. Həqiqətən adam sənətkardır. Amma həmin o aparıcılara, həmin o yoldaşlara belə qısaca bir fikir kimi deyim ki, bu oxumaq sənəti, oxumaq peşəsi həmişə şahların, padşahların, xanların saraylarında da olub, onları əyləndirən, onlara xoş əhval-ruhiyyə bəxş edən insan və insanlar, belə sənət adamları. Fikir verirsiniz, məsələn, ölkəmizə də xaricdən qonaqlar gələndə müğənniləri aparırlar, onların qarşısında çıxış edir. Müğənni əgər şah olsaydı, şahların qarşısında, yəni prezidentlərin qarşısında çıxış eləməzdi. Yəni şah şahın qarşısında necə oxuyur? Yəni oxuyandan şah olmaz. Bu bir mənalı belədir. Bunun müzakirəyə belə deyək, heç aidiyyatı yoxdur. Sadəcə bəli, gözəl sənətkar var, böyük sənətkar var, yaxşı oxuyan var, zəif oxuyan var, bu ayrı məsələdir. Amma oxuyan elə şahları əyləndirmək üçündür. Oxuyan necə şah ola bilər? Bu mümkünsüz bir şeydir.